Salam, hər vaxtınız xeyir. Əziz mənim uğurlar olsun. Salam müəllimə, hər vaxtınız xeyir. Sağ olun, təşəkkürlər. Çox sağ olun. Salam müəllimə, hər birinizi salamlayırıq biz də. Salam. Hər birinizi salamlayıram. 1-2 dəqiqə başlayaq müəllimə. Axşamınız xeyir. Əsl axşamın seriyasına başlaya bilərik. Eləmi? Ceyhun mənim qoşulubdur. Ceyhun mən buyurun. Ekran paylaşım mən. Salam, xoş gördük. Bağışdan üzrlə hesab eləyin. Salam hocam. Mən Əzmən necəsiz? Sağ olun, çox sağ olun. Mən bütün təlimə qoşulan hər bir kəsi salamlayıram. Yəni təlimin gedişatına uğurlar arzu edirəm. Yəni Çox sağ olun. bu gün təlimlər növbətiniz əziz müəllimdir. Mən əminəm ki, təlimdə iştirak edənlər əziz müəllimin bugünkü təlimindən çox şeylər öyrənəcək. Bu əziz müəllimin mövzusu web əsaslı əməkdaşlıq və layihə idarə etmə alətləridir. Əziz müəllim, sözü verirəm sizə. Çox sağ olun bilərsiniz. müəllim, Siz də sağ təşəkkürlər. olun. Ekran Sağ olun, görsənir sağ olun. müəllimə tam olaraq. Bəli, görsənir, qaydasındadır müəllim. Xoş gördük bir daha hər birinizi. Bu günlərimə məni ilk öncə belə deyim, yəqin ki tanıyırsınız, universitetimizin əməkdaşıyam. Yəni ilk də bu forum belə tədbir çərçivəsində, bu təlimlər çərçivəsində universitetimizdən 2 nəfərdir bilirsiniz. Birincisi ilk olaraq mən çıxış edirəm və inşallah da sizlər üçün həqiqətən qatqımın faydası olacağını düşünürəm bu təlimimizdə. Birinci növbədə başlayaq təlimimizin təşkilatından, təşkilat bunu belə deyək, bu ərsəyə gəlməsində səbəbkar olan insanlardan. Başda Ayda müəllimə, hal-hazırda da moderatorumuz olan Ceyhun müəllimə çox dərin təşəkkürlərimi, minnətdarlığımı bildirirəm. İkinci növbədə isə artıq universitetimiz həqiqətən çox sağ olun, minnətdaram. Universitetimiz həqiqətən qısa zamanda, yəni belə deyək, artıq çox həddindən artıq gözəl işlər görməyə başlamışıq. Yəni məlumatınız da var, 13 gündə inşallah böyük bir forumda çıxış eləyəcəyik universitet olaraq. İndi isə gəlib başlayaq mən təlimin mövzusuna. Təlimimizdə hal-hazırda bu təhsildə süni intellekt alətlərinin istifadəsi, yəni əsasən də mövzu olaraq məndə web əsaslı əməkdaşlıq və layihə idarə etmə alətləridir. İndi isə buradan mən slaydlarda düzdür. Əsas çalışacağım sizlərə slaydlarla danışmaqdan çox daha da məlumat verici, daha da texniki tərəflərdən, sizlərin bu təhsil sahəsində sizlərə köməklik eləyəcək alətlərdən daha çox məlumat verim. Ona görə qısa olaraq birinci sunumu təqdim eləyim, ondan sonra isə davam eləyək mövzumuza. Yəni artıq tanıyanlar məni bilirsiniz. Mən də Əzəm Rasonov, universitetimizin hal-hazırda proqramist kimi fəaliyyət göstərən bir əməkdaşıyam. Keçirəm indi isə növbəti slaydımıza. Günümüzdə hal-hazırda birinci onu deyərdim ki, universitetlər artıq dünya səviyyəsində diplom dediyimiz bir anlayışın getdikcə zamanı, yəni əvvəlki zamanlara baxdıqda bir qədər gündəmdən düşməyə başlayır. Çünki nəyə görə? Artıq Azərbaycandan kənardakı olan bütün xarici dövlətlərdə belə, əvvəllər zaten belə idi ki, universitetlərə hansı insanlar üz tuturdular? O insanlar ki, akademik sahədə inkişaf elətdirmək, karyerasını inkişaf elətdirmək istəyən insanlar, daha çox xaricdə onlar magistr və yaxud da ki, digər səviyyədə, üst səviyyədə olan universitet səviyyəsində belə oxumaq istəyirdilər. Amma indi isə artıq bunları getdikcə diplom və həmçində süni intellektin çıxması, proqramlaşdırmanın daha da güclü sürətli şəkildə inkişaf etməsi, universitetləri, diplomları artıq necə bir şəkildə, yəni insanlar üçün həm daha asan şəkildə əldə edilməsinə baxmayaraq, onlara bir qatqı payı olaraq, onlara bir faydası olması üçün müəyyən bir addımlar atmaq məcburiyyətində qoyur. Bütün universitetləri, bütün təhsil müəssisələrini. İndi isə gəlin qısaca olaraq mən sizə, hal-hazırda web əsaslı dedik. Mən sizə ilkin olaraq web 2 və web 3 əsaslının fərqi nədir, onu birinci növbədə deyim. Yəni bu hal-hazırda çox insanlarda bir qədər belə deyək, düzgün anlaşılmamazlığa səbəb olur. Əsasən hər kəs elə bilir ki, artıq istifadə etdiyimiz müasir internet web 3 adlanır və buna görə də hətta süni intellektin özü belə yəni olmasını, bunu yeni bir devir kimi olduğunu qəbul eləyərək bunu web 3 əsaslı internet adlandırırlar. Yox, xeyr. Web 3 hal-hazırda bizim istifadə etdiyimiz internet dediyimiz bu
Web 2 texnologiyasıdır. Qısacası bunu deyim, Web 2-nin Web 3-dən fərqini deyim. Ən qısa, sadə olaraq bir misal onu demək istəyirəm ki, bütün məlumatların istifadəçinin əlində deyilsə, bu zaman o Web 3 əsaslı olmuş olur. Yəni ki, məsəl üçün, biz hal-hazırda 2 əsaslı olmuş olur. Biz hal-hazırda bütün məlumatlarımızın hər biri şirkətlərin, özümüzə aid olmayan başqa bir şirkətlərin əllərində saxlanır. Məsəl üçün, Instagram istifadə edir, Facebook, TikTok və yaxud da hansı sosial şəbəkə olsun və yaxud da ki, hal-hazırda süni intellekt istifadə edirik. Hər kəs elə bilir ki, bunu istifadə eləmək, süni intellektin özünün yaranması belə yeni bir texnologiyadır. Ona görə də buna Web 3 deyə bilirik. Web 3 deməliyik. Yox, xeyr. Əsasən Web 3 texnologiyasının olması üçün bütün məlumatların istifadəsinin birbaşa özünün tərəfindən idarə edilmək qabiliyyətinə malik olmalıdır. Məsəl üçün, deyək ki, Instagramda paylaşdığım bütün məlumatların hamısı mənim özümün serverimdə olmalıdır. Onların hətta idarə edilməsi belə mənim tərəfimdən olmalıdır. Bu zaman bu belə olduğu halda Web 3 texnologiyası, yəni Web 3 texnologiyası əsasən də günümüzdə bu blockchain dediyimiz texnologiya prinsipindən işləyir. Yəni qısacası onu demək istəyirəm ki, hal-hazırda istifadə etdiyimiz bütün məlumatlar bizlərin əlində deyil, birbaşa şirkətlərin əlində, şirkətlərin serverində tutulduğuna görə buna Web 2 texnologiyası deyirik. Bu belə. Web 3 texnologiyasında fərqini izah etdim. Yəni mərkəzləşdirilmiş şəkildədir bunların hər biri, bütün məlumatlar. Bundan sonra isə gəlirəm, keçid alıram. Növbəti bizim bu universitetlərin fərqinə. Ən əsas, özümüz də hal-hazırda mən də universitetdə fəaliyyət göstərirəm. Universitetlərin bu sıralaması dediğimiz bir şey var. Kısacası ona da bir demək istəyərdim ki, hal-hazırda 3-cü nəsil, ən son olaraq 3-cü nəsil universitetlər yaranmağa başlayıb dünya üzərində və yaxud da artıq əvvəldən yaranmış köklü universitetlər belə çalışırlar ki, ən son, yəni ki, 3-cü nəsil universitet olmağa doğru çalışırlar. Gəlin baxaq görək bu universitetlərin mənası nəyə görə 1, 2, 3-cü nəsil adlandırılır? Birinci növbədə, yəni bizim bildiyimiz ənənəvi bir üsul üzərindən dərslər, təhsil verən universitetlər, yəni ki, burada mən qeyd etmişəm, əsas məqsəd mövcud biliklər ötürməkdir. Yəni sadəcə və sadəcə biz bilik üzərindən tələbəyə bilik keçirir. Başqa heç bir şey yox. Yəni tələbə universitetə gəldisə, o tələbəyə yalnız dərs öyrədirik, o tələbə də gedir, gəlir evdən, ondan sonra imtahanı verir, çıxır gedir. Bu artıq birinci növ, ənənəvi, yəni bizim köhnə tipdə dediyimiz universitetlərdir. İkinci nəsil universitetlər isə, yəni bu təhsillə yanaşı elmi araşdırmalar ön plandadır, yeni laboratoriyaların yaradılması, layihələr, elmi məqalələrin, universitet əməkdaşlarının daha çox elmi məqalə yazılmasına, həmçinin tələbələri aktiv şəkildə, yəni araşdırmağa sövq etmək, bunların hamısı isə artıq ikinci nəsil universitet olmuş olur. Ən əsas isə günümüzdə ən son, yəni o yaranan universitetlər, yəni yaranan deməyək, bütün universitetlərin buna can atmasının səbəbi, bu 3-cü nəsil universiteti isə innovasiya və sahibkarlıq modeli üzərində olmuş olur. Yəni ki, qısacası belə, universitetlər artıq özləri çalışırlar ki, bu həm təhsil versinlər, həm tədqiqat işlərini daha da böyütsünlər, həm də ki, universitetlər özləri kommersiyalaşmağa doğru gedirlər. Yəni artıq günümüzdə bütün universitetlər demək olar ki, özlərini maliyyələşdirmək məcburiyyətində qalırlar və bunun üçün də maliyyələşdirilməsi üçün də bir məhsul çıxardılmalıdır, çıxardıb satış əldə eləməlidir. Buna görə də hər hansısa bir tələbələrə və yaxud da ki, müəllimlərə yeni startaplar yaradılmasına, yeni belə deyim, məcburdular ki, məcbur deməyək, yəni can atırlar ki, yeni startaplar yaradılması üçün tələbələrə, müəllimlərə dəstək olsunlar, yeni texnoparklar yaradırlar ki, bunlar üzərində işlər, araşdırmalar gedilsin ki, tələbə və müəllimlərin özünün məhsul çıxarda bilsinlər bazara. Və bu şəkildə olduğu zaman artıq 3-cü nəsil universitet olmuş olur. Bu da belə. Universitetlər haqqında qısacası məlumatı nəyə görə ən sonda deyildiyini, bunlar haqqında məlumat verdiyini görəcəksiniz özünüz. Gəlin isə keçid alaq. Hibrid tədris dediyimiz bir sistem də var ki, yəni günümüzdə hal-hazırda hibrid təhsil dedikdə nədir? Həm canlı, həm də ki, onlayn şəkildə, deyək ki, tələbə imtahan onlayn şəkildə dərs verə bilən müəssisələr, yəni bu tədrisə, buna biz hibrid tədris deyirik. Həm canlı tələbələr gələ bilirlər, həm də ki, onlayn şəkildə onları istifadə edə bilirsə, bu hibrid sayılır. Keçid alaq, bunu da öyrəndik.
İndi isə keçək web əsaslı əməkdaşlıq nədir? Yəni biz nəyə görə əsasən bunları öyrənməliyik? Qısacası belə belə bir məlumat verim. Artıq günümüzdə diplomların deyirik ki, yəni diplomlar bir qədər gündəmdən düşür, diplom əldə eləmək getdikcə asanlaşır. Ona görə də ki, universitetdə və yaxud da ki, təhsil müəssisəsi fərq etmir. Universitet məktəblərin özləri belə fərqli-fərqli metodlarla öz müəssisəni önə getməsini, qabağa çıxması üçün müəyyən addımlar atmalıdırlar. İndi isə gəlirik buradan. Qısacası belə bilgi demək istəyərdim. Artıq günümüzdə sosial medianın istifadəsi, həmçinin yaranma, çıxması insanlara həddindən artıq çox böyük miqdarda belə deyim təsirləri, öz etkisi var türk dilində demək əsas olarsa. Yəni ki, biz bir müəllim olaraq universitetdə fərq etmir. Dərsə daxil olduğumuz zaman auditoriyanı qısa zamanda ələ almağı bacarmaq lazımdır. Yəni ki, bunu belə şəkildə fikirləşə bilərsiniz. Sadə bir misal demək istəyirəm. Məsələn, YouTube-da hər hansısa bir videoya baxırıq. İlk maksimum algoritma bunu elə hesab kitab eləyir ki, yəni 5 saniyə və 10 saniyə, maksimum 15 saniyə üzərində algoritma elə planlaşdırır ki, o algoritmanı 15 saniyə ərzində insanları əldə tuta bildisə, o YouTube kanalında çəkilmiş o video, həmin o video daha çox baxış əldə etmiş olur. Yəni deyək ki, video 3 dəqiqəlik, 5 dəqiqəlikdirsə, əsas o YouTuberlar çalışırlar ki, o ilk 15 saniyəni peşəkar YouTube kanallarına baxsaz, algoritmasına baxsaz YouTube-unda o şəkildə elə. Buna görə də insanların artıq bu nə deməkdir? Yəni nəyə görə YouTube bunu deyək ki, əvvələ bir 5 il bundan qabaq məsəl üçün atıram 30 saniyə idi. Ondan 10 il bundan qabaq 1 dəqiqə idi insanlar. Artıq günümüzdə insanların bir qədər səbir, bir qədər zaman daha da bahalaşdığına görə, yəni zaman bahalaşmaq da bilirsiniz ki, artıq günümüzdə zamana bağlı bir şeydir hər şey. Pul qazanmağın özü belə zamana bağlı bir sistemdir. Ona görə də ki, artıq insanların bir qədər gözləmə və bu sosial şəbəkənin də təsirləri insanlara daha çox dopamin baskısı olduğuna görə insanlar səbirsizliyinə gəlib səbəb olur. Ona görə də bizlər, müəllimlər də, necə ki biz telefonda, həsən sosial şəbəkədə istifadə etdiyimiz zaman YouTube-da maksimum 10-15 saniyədə bizi qane edici bir video deyilsə, keçirik növbəti videoya. Eyni şəkildə də tədrisdə isə həmin o müəllimlər çalışmalılar ki, qısa zaman ərzində auditoriyanı ələ ala bilsinlər. Yəni ələ almaq bunu bir hər hansısa bir belə deyək başqa bir üsullarla deyil, daha cəlb edici, daha maraqlı, daha fərqli bir metodika ilə tədrisə, tələbələrə danışmağa başlamalıdır ki, tələbələrdə bir qədər maraq oyatsın. Çünki tələbələr o da deyək ki, 80 dəqiqədirsə, o 80 dəqiqəni oturub ona maraqla izləsin. Ona görə isə müəllimlər artıq özlərini inkişaf elətdirməlidirlər. Bu hansı sahənin müəllimi olur olsun, fərq etmir. Yəni tək proqramlaşdırmaya aid deyil, elmi təhsil sahəsində olan çalışan müəllimlər olsun, fərqi yoxdur, hansı sahə olur olsun, hər bir müəllim özünü artıq günümüzdə daha çox inkişaf elətdirməlidir ki, bu auditoriyanı əldə tuta bilsin. Yəni auditoriya ona diqqətlə qulaq assın, yoxsa müəllim gəlib dərsdə 10 nəfərdən 3 nəfər qulaq asırsa, bu artıq keyfiyyətli və effektiv müəllimin dərs keçməsi metodu deyil. Ona görə isə bizlər indi isə burada hansı müəllimlər daha effektiv, daha cəlb edici tələbələri, daha da maraqlı şəkildə dərs keçməyi üçün biz o alətlər hansılardır, onları mən keçəcəm. Sadəcə bu ilkin olaraq dediyim kimi bir qədər teorik olaraq üzərindən gedirəm. Ondan sonra isə artıq texniki olaraq keçəcəyik, nələr istifadə eləmək, hansı alətlərdən istifadə edəcək, onu öyrənəcəyik. Bundan sonra isə gəldik buradan gördük. Artıq web əsaslı əməkdaşlığın nə üçün, bizlər üçün daha da üstün olduğunu, yəni əsasən birlikdə hər bir şeyin birlikdə yaradıla bilməsi, ikinci isə paylaşıla bilir olması. Yəni ki, az öncə biz nə dedik? Hibrid təhsil dedik. Yəni hibrid təhsili nəyə görə vurğuladıq? Artıq burada bu metodlardan, bu alətlərdən istifadə zamanı biz həm canlı, həm də ki, onlayn şəkildə olacaq tələbələrə eyni vaxtda canlı və onlayn tələbələr bir yerdə dərs keçə bilərik. Və bu isə bizim paylaşmaq metodumuzdan, paylaşmaq vasitəsi ilə biz bu alətlərdən istifadə edərək hər iki auditoriyanı nəzarətdə saxlaya biləcəyik. Ən sonda isə şəffaf əməkdaşlıq metodu ilə, yəni artıq günümüzdə hər bir şey, bütün istifadə etdiyimiz alətlər olsun, bütün istifadə etdiyimiz cihazlar olsun, proqramlar olsun, bunların hər biri şəffaf əməkdaşlıq dediyimiz, yəni ki, birbaşa yadda qalacaq bir metodda proqram üzərinə, algoritm üzərindən inkişaf edir. Ona görə keçid alıram növbətiyə. Web alətlərin tədrisdə rolu. Dedik ki, əməkdaşlığı artırır, mərkəzləşdirilmiş qaydadadır, yəni ki bu. Ondan sonra isə vizual öyrənməni
daha da çox inkişaf elətdirir və vaxt idarə etməsini müəllimlərin eyni vaxtda bir neçə tələbəyə və eyni vaxtda iki auditoriyanı daha maraqlı şəkildə edə biləcək bir sistemləşdirilmiş bir üsul olmuş olur. Bir də bunu da demək istəyərdim ki, artıq nəzərinizə çatdırmaq, yəni özünüz də yəqin ki, bunun şahidisiniz ki, günümüzdə hal-hazırda bütün böyük universitetlər ənənəvi canlı təhsillə yanaşı artıq onlayn təhsillərə də can atırlar. Çünki onlayn təhsilə nəyə görə can atırlar? Yəni harda siz özünüz baxsınız, məsəl üçün Oxford, Cambridge artıq böyük universitetlər, bununla yanaşı onlayn təhsillər, yəni ki, onlayn diplomla imtahan, bütün deyək ki, məsəl üçün həmin onunla yanaşı onlayn dərslər də açırlar. O şəkildə onlayn qatılır tələbə. Amma bunu da etmək üçün universitetin hər bir sistemi sistemləşməlidir, elektronlaşmalıdır. Yəni ki, mən oturub hal-hazırda deyək ki, Azərbaycandan belə Türkiyənin, Oxfordun fərq etmir, hansı ölkənin olsun, o universitetin varsa, onlayn mən ona universitetə daxil ola bilərəm. Amma o universitet mənə 4 il müddətinə, deyək ki, mən 9 atıram, yəni 9-3 universitetdə olmalıyamsa, orada nə dərslər alacamsa, onların hər birini onlayn şəkildə mənə təmin etməlidir. Çünki eyni proses canlıda necə gedirsə, onlaynda da o şəkildə olmalıdır. Və bunun üçün də nə olmalıdır universitetlərin hər birinin? Özünün texniki və həmçində elektronlaşmalıdır. Bütün dərs metodikası, müəllimlərin özü inkişaf elətdirilməlidir. Müəllimlər ona uyğunlaşmalıdır ki, yəni o sistemlər üzərindən dərs keçə bilsin. Ya və həmçində bu belə olduğu zaman artıq universitet deyək ki, məsələn, universitetin özünün kampüsündə 5000 tələbəni hal-hazırda yetəcək səviyyədədirsə onun kampüsü, artıq onlayn şəkildə olduğu zaman buna hər hansısa bir limit varmı? Əlbəttə ki, xeyr. Yəni bunu belə deyək, bunu artıq onlayndirsə, proqram yaradılıbsa, hər şey təkmilləşdirilibdirsə, artıq buna 100 nəfərə də dərs keçə bilərsən, 5000 nəfərə də, 50.000 nəfərə də. Bu da artıq universitetlərdə nəyə göstərir? Artıq universitetlər az bir xərc üzərindən daha çox gəlir əldə etməsini və daha çox gəlir əldə edərək də hər bir şey sistemli şəkildə olmuş olur. Bir də bunu demə, bəzən deyirlər ki, bəs bu onlayn şəkildə alınan diplomlar o elə böyük bir şey deyil. Düzdür. İndi bəzi ixtisaslar var ki, o ixtisasları onlayn şəkildə əldə eləmək, yəni əldə eləyəndən sonra onun mütəxəssisi ona demək olmaz. Çünki məsələn, həkim deyək ki, həkimlik sahəsini oxuyan bir insan onlayn bunun dərsini alması, onun düzgün səviyyədə sonradan mütəxəssis olması demək deyil. Amma müəyyən ixtisaslar var ki, həmin o ixtisaslara heç bir dəxil fərqi etmir. Yəni onlayn və yaxud da ki, canlı. Tam tərsi, canlı gedilməsi əlavə vaxt itkisi, xərc, əlavə oradakı, belə deyim, gələn tələbənin əziyyətinə səbəb olmuş olur. Amma o qiyabi şəkildə, yəni uzaqdan olaraq onlayn imtahan dərslərə hazırlaşdığı zaman bu daha çox həm universitet üçün xeyirlidir, həm də ki, təhsil alan üçün xeyirlidir. Keçid alınan növbəti slaydıma və buradan artıq isə növbəti slaydda biz artıq başlayacağıq. Bu alətlər hansılardır? Biz bu süni intellektdən istifadə zamanı və tədrisimizin elektronlaşmasında web alətlərindən istifadə hansılar var? Onlara baxacağıq. Birinci növbədə belə şəkildə fikirləşin. Mən sizə burada deyəcəklərim indi siz özünüz nəzərinizdə bir auditoriyanı nəzərdə tutaraq və yaxud da tələbəsinizsə, tələbələr özünü tələbə kimi, müəllimlər isə müəllim kimi hansı proseslər olmalıdır, bunlar daha yaxşı bilirik. Deyək ki, birinci növbədə biz müəllim üzərindən gedək. Müəllim üzərindən gəldiyimiz zaman müəllim olaraq baxsaq, müəllim ilk növbədə nə etməlidir? Birinci növbədə müəllimə taxta lazımdır. Yəni, hər hansısa bir yazdığı bir dərsi izah etməyi üçün, hər hansısa bir metodikanı izah etməsi üçün birinci növbədə ona taxta, yəni lövhə lazımdır. Elektronda isə biz bunu nə edəcəyik? Elektronda isə biz bunu artıq Miro dediyimiz bu rəqəmsal lövhə vasitəsindən edəcəyik. Həmin burada isə artıq bu Mironun vasitəsilə istənilən qədər tələbəni həmin ora bağlanaraq, canlı olaraq müəllim orada nə yazırsa, eyni şəkildə canlıda belə tələbələr onu görə bilərlər. İndi mən bunun daha detaylısını, hamısını izah elədikdən sonra göstərəcəm. Sadəcə ilkin olaraq məlumatları vereyim. Ondan sonra isə keçid alacağım növbəti canlı örnək üzərindən anlatmağa.
Burada gəldik keçdik. Mironu artıq bildik. Bildik ki, deyək ki, biz buradan hal-hazırda rəqəmsal lövhə kimi istifadə edəcəyik. Bütün məlumatlarımızı bunun üzərindən paylaşacağıq. İkinci isə keçid alıram. Mən növbəti bu Padlet dediyimiz interaktiv resurs bazası. Həqiqətən çox gözəl bir sistemlərdir. Yəni burada istifadə etdiyimiz hər bir şey. İndi bunların da nə olduğunu canlı mən əsasən tərəfdarıyam. Sadəcə qısaca olaraq nə olduğunu deyim sizlərə. Ondan sonra canlıda texniki göstərdiyim zaman özünüz şahid olacaqsınız. Deyək ki, müəllim burada isə artıq bir mövzu ətrafında danışmaq istəyirsək, onlayn olan tələbələrinə və yaxud da canlı olan tələbələrinə burada mövzu aça bilir, mövzu üzərində söhbətlər və yaxud da ki, yazışmalar hər birini həyata keçirə bilir bu Padlet üzərində, interaktiv resurs bazası üzərində. Notion günümüzdə ən belə deyək, ən böyük, mənim özümün də ən çox istifadə etdiyim bir şeydir. Nəyə görə ən çox? Yəni bunu bir növ belə şəkildə fikirləşə bilərsiniz. Artıq müəllimlər bunu əsasən də rəhbərlər öz işlərini ən çox not tutan insanlar, mən özüm də daha çox not tutmağa meyilli bir insan olduğum üçün özüm də daima bunu istifadə edirəm. Hətta səbirli olub tam axıra kimi gözləsək, burada isə mən sizə kiçicik olaraq özümüzün bir süni intellektimiz, alətimiz, o deyirik, machine learning-i necə yarada bilərik? Bir növ kiçik bir öz məlumat bazamızla necə bir süni intellektdən istifadə yarada biləcəyimizi burada görəcəyik. Bu Notion vasitəsilə. Birazdan indi göstərəcəm hamısını. Yəni birbaşa bizim özümüzün artıq inanıram ki, yəni mən bunu canlı göstərdikdən sonra artıq hər bir kəs dəftər, kağızda, ruşqada not tutmaqdan çox onlaynə keçid eləyəcəyini həqiqətən əminəm. Özünüz görəcəksiniz. Keçdik Notion-u bildik. Artıq mərkəzi bilik bazası kimi bunun üzərindən biz hər bir qeydlərimizi, notlarımızı bunun üzərindən götürə bilərik. Keçid alıram növbətiyə. Yəni burada da ki, bu Trello dediyimiz bütün bu biz əvvəllər mən özüm bilirsiniz, proqramist kimi fəaliyyət göstərirəm və hal-hazırda bütün işlərimi proqramlaşdırma sahəsində, nəinki mən komanda işlərin hal-hazırda hamısı üçün bir PMP dediyimiz, yəni Project Management dediyimiz bu proyektlərin idarə olunması. Bunun üçün bir proqram araç lazımdır və burada isə bunu da yaradanlardan da biri Atlassian şirkətinin Trello proqramıdır. Əvvəllər, yəni zaman ki, mən Jira istifadə eləmişəm, ClickUp deyə bir şeylər var, amma artıq ən son modda olanlardan da biri bu Trello'dur ki, həmin burada isə artıq iş bölgüsünün necə olacağını, yəni artıq rəhbər şəxslər belə sərbəst şəkildə öz işlərinin bölgüsünü bu Trello vasitəsindən heç bir şey gecikmədən bunları eləyə bilərlər. Bunu özünüz görəcəksiniz, göstərəcəm sizə. Keçid aldım ən sonuncuya isə və burada Figma'dır ki, Figma'da bir növ dizayn alətlərini, bütün dizayn işlərimizi buradan görə bilərik. Bu hal-hazırda hələ ki sunum hissəsi bu qədər. Mən indi keçid almaq istəyirəm. Bu canlı olaraq sizlərə burada dediyim alətlərin hamısını bir növ praktik, yəni bir simulyasiya kimi deyək, sizlərin də iştirakı ilə burada bunun necə olduğunu, nə tər olduğunu siz özünüz şahidi olması üçün. Birinci növbədə keçid alaq. Ekran tam olaraq görsənir hal-hazırda? Bəli, Bəli, görsənir. görsənir. Tamam. İndi isə baxın. Birinci növbədə gəldik, dedik ki, burada mənim birinci sizə göstərdikdə, burada təqdimatda elektron lövhə dedik. Yəni bu elektron lövhə vasitəsi ilə mən necə eləyəcəm ki, tələbələri mən burada yazdığım, burada gördüyüm işləri orada onlayn tələbələr aktiv şəkildə görə bilsin. Gəlirəm birinci bu miro.com-a yazdıqda elə internetdə gələcək avtomatik şəkildə. Mən buradan bir hesab açıram. Yəni Gmail hesablarımdan biri ilə daxil oluram. Buradan göstərmək üçün. Bir saniyə aktivləşsin. Bu bir qədər internetin sürəti ilə əlaqədar ola bilər, tez açılması və yaxud da gec açılması. Tamam. Gəlir buradan belə bir şey eləyək. Deyək ki, məsəl üçün burada blank board dediyimiz, yəni bu əsasən belə şəkildə fikirləşə bilərsiniz. Bütün hər bir işləri, yəni məsələn komanda şəklində bir not tutulacaq bir işlər görülməsini istəyirsinizsə və yaxud da sıralama dediyimiz işlərin yerinə qaydasına qoyulması üçün bir işlər eləmək istəyirsinizsə, yəni bir xəritə sistemi çizmək istəyirsinizsə, yəni xəritə sistemi dediyimiz bir layihə üzərində məsəl üçün işləmək istəyirsiniz. Sadəcə bunun artıq iş bölgüsünü
düşünürsünüz və sıralamasını necə eləmək istəyirsinizsə, yəni burada roadmap planning vasitəsilə eləyə bilərsiniz. Həmçində içərisində süni intellekt var ki, süni intellekt vasitəsində kömək alacaqsınız. Sadəcə hələ ki bizə mən burada hamısını detaylı yazıb danışıb çatdıra bilmərik bu təlimdə. Sadəcə qısacası sizə Blackboarddan biz lövhəni necə istifadə edəcəyik və tələbələrə necə onu göndərəcəyik o şəkildə göstərim. Gəldim Blackboard'a gəldiyim zaman buradan bir saniyə. Hə, buradan belə bir ekran bizi qarşılayacaq. Burada belə bir ekran vasitəsilə, burada isə biz süni intellektdən dediyim kimi də istifadə edə bilərik, amma biz sadəcə süni intellektdən istifadə edəməyəcəyik. Sadəcə və sadəcə elektron lövhənin necə olduğunu istifadə edəcəyik. Gəlin belə eləyək. İndi isə mən burada chat bölməsinə sizlərə bu linki göndərəcəm. Sadəcə və sadəcə siz chat bölməsinə fərqi yoxdur. Telefondan, kompüterdən klik eləyərək keçid eləyəcəksiniz bura və özümüz canlı olaraq, yəni praktik, çünki ən sonda isə canlı olaraq bir simülyasiyanı, bunun gerçəkləşməsi üçün bir iş görəcəyik. Sadəcə indidən bir test eləyirik. Bir fərq etmir. Telefondan qoşulmusunuz, fərq eləmir. Kompüterdən qoşulmusunuz. Sadəcə indi burada mən göndərəcəyim chat bölməsindən siz klik eləyin, bura gəlməyiniz və mənim nə elədiyimi görməyinizi istəyirəm. Mən gəlirəm bura, chatı aktiv edim buradan. Bundan sonra isə indi isə mən buradan çata indi linki göndərəcəm. Baxın, burada isə necə eləyəcək? Məsəl üçün, buradan düzdür, indi bunları mən izah eləmirəm bir də nədir. Yəni, istənilən bir notun falan hər bir şeyini buradan eləyərək. Bir lövhədə nə istəyiriksə o şəkildə, hətta bunu elektron şəkildə bunu eləyəcəyik. Gəlin, bundan sonra isə sizlər üçün paylaşmam üçün share the board dediyimiz, yəni ekranı paylaşmaq üçün olan bir, buna deyək ki, məsəl üçün təlim lövhəsi məsəl üçün adını qoydum və save elədim. Bundan sonra açılacaq hissədən mən buradan view, yəni viewer, sadəcə baxıcı olaraq sizin gəlməyinizi seçirəm. Link yaratmam lazımdır. Bu linki isə kopyaladım, gəldim, yapışdırdım chat bölməsinə və göndərdim chat bölməsinə. İndi isə zəhmət olmasa oradan kimlər ki görür onu, klik eləsin, gəlsin. Yəni bunu burada indi göstərəcəyim hal-hazırda digərlərinə keçdikcə indi daha da maraqlı olacaq. Özünüz mən burada altını türklər demir, çizə bilərəm ki, hal-hazırda ən sona gəldikdə buradakı alətlərin sizlərin dərs keçməyinizin necə də maraqlı olacağını özünüz şahid olacaqsınız. Sadəcə biraz aktiv şəkildə iştirak eləməyi tövsiyə eləyirəm. Yəni sadəcə bir klik eləyin, gəlin buradan. İndi baxın da 23 nəfər hal-hazırda burada biz hər bir kəsi görürük. 5 saniyə də gözləyək. Yenə səsləri zəhmət olmasa bağlama imkanı olar. Tamam. Deyək ki, yetərlidir, artıq buradan artır. Məsəl üçün, baxın, özünüz oradan daxil olduğunuz cihazdan baxın. Mən nə eləyirəmsə, buradan artıq avtomatik şəkildə, deyək ki, mən bir dənə burada bir sahə yaradıram. Bu sahənin içərisində bildiyiniz lövhə. Bildiyiniz lövhədə nə etmək istəyiriksə, nə yazılmasını istəyiriksə, gəlirik, məsəl üçün, dərsimiz, deyək ki, proqramlaşdırma. Proqramlaşdırmanın əsasları. Beləcə mövzunu yazırıq, ondan sonra isə nə istəyiriksə, lövhədə necə, eyni şəkildə də burada biz izahımızı eləyəcəyik. Bu həl-hazırda dursun burada. İndi biz bunu bir-biri ilə bağlaşdırmaya çalışacağıq. Bu şəkildə. Yəni, buradan da artıq siz özünüz gördünüz ki, necə share eləyərək, eyni vaxtda istənilən qədər insan daxil olaraq biz bu elektron lövhədən istifadə edirik. Düzdür. Miro'nun özünün ən əsas məqsədi tamamilə farklıdır. Yəni ki, daha geniş mövzudadır. Sadəcə indi mən bunu burada izah eləməyə çalışsaq, bizim vaxtımız çatmaz. Qısaca olaraq nəyi, yəni mən burada çalışıram ki, bu 5-6 ədəd bütün bu alətlərdən, toolları sizə göstərim ki, birbaşa özünüz öz dərslərinizi onlayn deyək ki, dərs keçsəniz, bunlardan istifadə eləmək sizə daha rahatçılıq eləyəcək. Gəldim, keçdim, ondan sonra isə Padlet üzərinə. Padlet dediyimiz isə padlet.com-a gəlirik. Padlet.com-un üzərindən burada qeydiyyat hissəsindən indi isə bir dənə yüklənsin. Gəlirəm buradan oturum aç. İndi deyək ki, hesabınız varmı, yoxmu? Hə, buyurun, sualı var kiminsə? Ne itiraz değil, ne bilirsiniz?
Səsləri bağlasaq daha yaxşı Əzizim mənim olar. yox. Kimisə səsləri zəhmət olmasa bağlayın. Ayşən Salmanova. Bir de İro'da. Tamam. Gəldim buradan qeydiyyat hissəsindən. Deyək ki, lap qeydiyyatdan keçməmişik. Sadəcə ilkin olaraq buradan oturum aç hissəsindən gəlib buradan Google hesabımdan mən giriş eləmək istəyirəm. Gəlirəm mən Google hesabımdan giriş etmək istəsinə. Gəlirəm burada bir saniyə. İnternetdən bağlı bu biraz sürətli ola bilər və yaxud da gecikə bilər. Tamam. Biz indi isə gəldik nə dedik? Dedik ki, biz bütün lövhə kimi istifadə elədik. İndi belə şəkildə fikirləşirik. Müəllimlər dərslərini bir mövzu ətrafında tələbələrlə fikir mübadiləsi, yəni ki, brainstorm dediyimiz bu belə deyək, özləri bir proyekt üzərində işləmək istəyirlər. Sadəcə ilkin olaraq bu proyektin üzərində işləmək üçün fikir mübadiləsi, həm səsli, həm yazaraq bunları necə eləməlidirlər? Onun üçün bizə bir alət deyək ki, lazımdır və bunu isə biz Padlet vasitəsilə edəcəyik. Yenə deyirəm, Padletin ən əsas da iş prinsipi tamam başqa bir sahədədir. Yəni fərqli sahələrdə istifadə edə bilər, metodlar üçün istifadə edə bilər. Amma bizim hal-hazırda lazım olacaq, yəni deyirəm, müəllim olaraq gəldik, onlayn necə bütün dərslərimizi eləyə bilərik, bizə nələr lazımdır, bunların hamısını göstərəcəm sizə. Gəldim buradan bir ədəd Padlet oluştur hissəsinə. Məsəl üçün tartışma panosu dediyimiz bu hissəyə gəlirəm, elə bil klik etdim və bizə bir dənə Padlet yaradılır. Bu yaransın. Və bunun vasitəsindən gəldi belə bir hissə açılır. Deyək ki, mən buradan hələ ki bunu bağlayıram, hələ ki buna dəymirəm. Buradan birinci növbədə biz paylaşmağımız lazımdır ki, bütün tələbələr gəlsinlər, bu hissəyə giriş edə bilsinlər. Bunun üçün bizə nə etmək lazımdır? Az öncəki kimi buradan bağlantı hissəsini göndərməliyik ki, tələbələr ora daxil ola bilsin. Bağlantı taxtaya kopyala, bu bağlantıyı kopyala hissəsinə gəldik, buradan paylaş hissəsinə. Yenə də eyni şəkildə mən gəlirəm bunu chat bölməsinə atıram. Siz özünüz, indi buradan sadəcə sizdən istəyəcəm ki, bir şey yazasınız burada. Göndərdim chat hissəsinə və mən indi burada bir dənə bir şey qeyd edirəm. Buradan üstə gələ hissəsinə klik eləyərək deyirəm ki, xoş, bugünün mövzusu süni intellektdəki alətlər deyək. Yəni, belə bir mövzu olsun, düzdür, əsas mövzumuz bu olmadı. Bunu yayınla elədim, yayınladan sonra baxın, burada artıq bütün istifadəçilərin hamısı kimlər gəl daxil olacaq mənə göstərir. Və eyni zamanda da buradan daxil olan insanların hesab önündə də bunlar bu şəkildə ekran deyək ki, telefondan girmişsə, burada plus işarəsinin üzərinə klik eləyərək buradan eyni şəkildə mənim kimi fikir mübadiləsi apara bilərsiniz. İstənilən bir yazı yaza bilərsiniz, siz özünüz də yeni bir fikir qoya bilərsiniz. Belə şəkildə fikirləşək. Dəyirmi masa ətrafında oturmuşuq. Dəyirmi masa ətrafında oturduğumuz zaman nə edirik? Kimsə bir şey deyəndə ona bir şərh bildiririk və yaxud da hər hansı bir fikir özümüz atırıq, qeyd edirik. Yəni, bu da o şəkildə. Siz bunu bu şəkildə deyə bilərsiniz ki, yaxşı, günümüzdə hal-hazırda bu bəzi alətlər var da, yəni məsələn, canlı olaraq girərəm, danışa bilərik və yaxud da ki, oturaram WhatsApp üzərindən danışa bilərik və yaxud da başqa işləmlər. Gəlin belə deyək. Düzdür, bunlar hamısı anlıq olaraq edə biləcəyimiz bir alətlərdir. Yəni, bu Teams olsun və yaxud da görüntülü danışma olsun. Yenə deyirəm, birinci növbədə bu Padletin özünün içərisini siz daha detaylı araşdırsanız, o qədər bir funksiyalar var ki, yəni burada dediyim bütün alətlərin. Bütün hamısından bunlar mükəmməl şəkildə istifadə edəndə artıq böyük bir iş görə biləcəyinizi özünüz görəcəksiniz. Yəni, siz buradan tək bunu yazışma kimi baxmayın. Deyə bilərsiniz, yazışmadır. Baxın, buradan artıq istənilən bir işi deyə burada hal-hazırda qeyd edirlər. Hər bir kəs öz məlumatlarını yazır, öz fikirlərini yazır. Buradan ondan sonra bunları idarə etmək belə artıq bir hissədən rahat şəkildə bu şəkildə idarə edə bilərsiniz. Bu da bir alət bizim üçün. İndi isə keçirəm növbəti alətə. Ən əsas, yəni artıq bura kimi gözləyib, bura kimi gəlib səbirli olub gözləyən adamlar üçün ən əsas hissəyə gəlirəm. Yəni, inanıram ki, bundan sonra demək olar ki, çox adam not tutan insanları, mən özümə çox, yenə deyirəm, not tutan bir insanam. Not tutan bütün insanlar artıq
Yəni bunun içərisinə araşdırsa, bunun içərisinə biraz keçid eləsə, inanıram ki, artıq kağız dəftərdən daha çox buna keçid eləyəcək. Hətta sizə mən belə bir şey də demək istəyirəm ki, qoyun onu ən axırda deyim, biraz daha gözləyək. Deməli, birinci növbədə gəlirəm notion.com. Gəldik notion.com-a gəlirik. Notion.com-a gəldikdən hesab olaraq giriş eləmək istəyirəm. Hesab olaraq giriş edirəm. Bir saniyə. Artıq burada az öncə dedim ki, sizə bir süni intellektinizi belə yarada bilərsiniz. Belə şəkildə fikirləşin, necə süni intellektinizi yarada bilərsiniz? Deyək ki, GPT nədir? Hər hansısa bir məlumatlar üzərindən bir araşdırma eləmək istədikdə, artıq demək olar Google-u çox adam işlətmir. Yəni Google-un da artıq istifadəsi yetəri qədər aşağı düşübdür. Artıq hər kəs istənilən bir şeyi çox adam süni intellektdən istifadə edib o məlumatı əldə edir. Yəni məsələn deyir ki, mən bu dərsi hazırlamaqda mənə köməklik elə. Onu o şəkildə girirlər süni intellektdən istifadə. Amma əvvəllər necə eləyirdik? Köhnə ənənəvi tipdə. Girirdik, yazırdıq ki, məsəl üçün Google-da yazırdıq ki, mən proqramlaşdırma haqqında təlim vermək istəyirəm. Bunun üçün təlimlər çıxırdı, en qədər təlimlər girirdi içərisinə bir-bir oxuyurduq falan filan. Bu artıq nə olmuş olurdu? Bizim zamanımızı almış olurdu. Amma indi artıq süni intellektlə biz bütün bu internet üzərindəki bütün təlim mövzuat data var. Bilirik ki, süni intellektin işləmə prinsipini bilirik. Öncəki təlimlərdə qoşulmuş hər kəs bilir ki, və yaxud da ki, ümumiyyətlə süni intellektin işləmə prinsipi nədir? Yəni bu süni intellekt dediyimiz özü böyük, o qədər böyüdüləcək bir texnoloji bir yenilikdir, düzdür. Amma o qədər də yenə deyirəm, böyüdüləcək bir texnoloji irəliləyiş deyil. Bilirsiniz nəyə görə? Bir data üzərində işləyir. Hər hansısa bir data olmasa, süni intellekt özünü gelişdirə bilmir. Yəni ki, biri var dediyimiz bu təbii intellekt, insan beyni fikirləşin. Deyirlər ki, zaman gələcək süni intellekt insan beynini keçəcək falan filan. Düşünmürəm süni intellekt bir insan beynini keçəcək. Çünki nəyə görə düşünmürəm? Süni intellekt bir data üzərinə işləyən bir proqram sistemdir. Yəni ona mən hər hansısa bir datanı verməsəm, o da o dataya üzərinə mənə cavab verə bilməz. Bu bir. İkincisi, süni intellekti belə bir şey də demək istəyərdim ki, üzr istəyirəm, burada əl qaldıranlar mı var, yoxsa sual vermək istəyənlər mi var, yoxsa? Əziz müəllim, salam. Çox üzr istəyirəm. Salam. Buyurun, buyurun. Demək istədim. Məncə hamı da belədir. Ekran paylaşımı elə eləmək olarmı ki, məsələn, danışan görünmək yox, ən çox bu axı biz görə bilmirik bu xırdalıqları. Alətləri görə bilmirik. Tam ekrana vermək ola bilərmi slaydı? Mənə elə gəlir hamı da belədir. Slaydda deyiləm. Hal-hazırda ekrandayam, slaydda deyiləm müəllimə. İndi görə bilirsiniz, indi tam ekran deyəndə mən necə görsənir bilmirəm. Adətən belə eləyirik. Baxın, mən bilmirəm, bəlkə bu siz tərəfindən paylaşılmır. Yəni kompüter üzrə tam ekran slaydı görmək. Hə, siz özünüz keçid eləməlisiniz. Mənim orada sizdə elə bir ki, mən böyük görsənirəm yəqin ki, yazıb slaydım kiçik görsən, siz özünüz slaydın üzərinə klik edib böyütmək lazımdır. Ayda müəllimə, mümkünsə sizdən eləyin, həmişə eləyin. Siz özünüz hesabınızdan eləməlisiniz. Bizdə bu inaktiv. Bizdə olmur. İnternet səhifdir, böyüdəndə şey olur, geri qayıdır. Əziz müəllim proqram üzərindən izah edir. Slayd ekranı versə tam görsənər. İndi proqramın içindədir, deyənə belədir. Ona görə bax, mən elə gəlir hamı da belədir, eyni görüntü. Biz alətləri yaxşı görə bilmirik. Biz tərəfdən inaktivdir deyə bunu eləyə bilmirik də, ona görə dedim. Oldu, sağ olun. Sağ olun. Hər kəsdə elədir, yoxsa tək müəllimədə elədir? Yəni hər kəs görür, bir-iki nəfər də deyə bilər. Yox, belə əllə böyüdəndə görmək olur. Bəli, elə mən də onu dedim müəllimə. Siz bir dənə baxın, onu sadəcə əgər telefondursa telefonunuzdan ya da kompüterdirsə üzərinə 2 klik eləyin, o mənim ekranım görsənəcək. O şəkildə yoxlayın. Tamam. Belə deyək. Yəni dedik ki, günümüzdə artıq süni intellekt həqiqətən yetəri qədər istifadəsi var və yetəri qədər də datası var. Amma belə bir şey demək istəyərdim sizə. Bir proqram mühəndisi kimi, bu sahədə artıq son bir ildən çoxdur. Mən də süni intellekt sahəsində machine learning dediyimiz bu ML texnologiyaların istifadəsi Azərbaycan dilində desək, daha çox oxumağa, daha çox özümü inkişaf elətdirirəm. Çünki artıq proqramistlərin belə işləmə prinsipi dəyişibdir. Yəni həm iş tapmaq bacarıqları olsun, həm də ki artıq günümüzdə məsəl üçün deyək ki, mən 3 il bundan qabaq 80-90% kod yazırdım, 10%, 5%
başqa yerlərdən kömək alırdımsa, artıq 40-50% mən kod yazıram. 60% artıq süni intellekt mənə köməklik eləyir. Yəni belə deyim, mən 3 aya yazdığım artıq bir işi, bir layihəni artıq bunu bir həftəyə eləyirəm, deyək ki. Çünki niyə? Süni intellekt mənə çox köməklik eləyir. Amma deyək ki, müəyyən bir hissələr hələ ki süni intellekt mənə köməklik eləyə bilmir. Bu da nəyə səbəb oldu? Artıq şirkətlər qısa zamanda daha çox iş etməyə can atırlar. Yəni deyək ki, əvvəllər süni intellekt çıxanda hər kəs deyir ki, proqramistlərin çörəyi əlindən getdi. Mən də həmişə deyirdim ki, bu sözə qarşı deyirdim ki, proqramistin çörəyi əlindən getdi, sənin çörəyin mi belə deyək ki, qalacaq? Tam tərsi. Süni intellekt bütün sahələrə təsir eləyəcək. Yəni qısacası bunu da demək düzdür, bir qədər böyük bir mövzudur süni intellektin yaranması. Amma onu bilin ki, ilk dəfə maşınlar çıxanda ondan əvvəl atlar üzərində insanlar nəqliyyat vasitəsi kimi istifadə edirdi. Amma maşınlar çıxdıqda bütün at sahəsi, atçılıqla məşğul olmaq hamısı bitdimi? Yox, bitmədi. Sadəcə insanların işi daha da asanlaşdı və daha çox iş sahəsi yarandı. Qısacası bir dənə onu deyəcəm. Artıq süni intellektin yaranması ilə o qədər fərqli iş sahəsi meydana gəlib ki, özünüz araşdırsanız buna baxarsınız, mövcud iş sektorlarından daha çox, hətta 10 qat. Ən sadəsini belə deyim, süni intellektin robotların təmirindən tutmuş, süni intellekt aparatlarının təmirinə kimi müəyyən bir sahələr var. Məsəl üçün, serverlərdə hər biri. Serverlərin quraşdırılma xidmətləri, nə bilim, bu indi düzdür, Azərbaycanda çox hələ ki, çox inkişaf eləmir. Robotların içərisinə süni intellekti, onu qoşmaq üçün bir usta lazımdır. Onu quraşdırmaq üçün, şunu çəkmək üçün bir, belə deyək, elektrik lazımdır. Yəni, o qədər fərqli-fərqli sahələr inkişaf edir ki, tam tərsi, qorxmaq yox, özünü inkişaf elətdirmək lazımdır. O süni intellektə ayaq uydurmaq üçün ki, öz sahəmiz ayaq üstə qalsın. Yəni, demək istədiyimiz də odur ki, süni intellektə bir data lazımdır. Bir də onu demək istəyərdim ki, süni intellektə zaman gələcək ki, özünüz də bunun şahidi olacaqsınız. O qədər datalar olacaq ki, artıq bu yapay zeka, bu süni intellektin özünün bir boğulma bir dövr olacaq. Düzdür, hələ ki bu olmayacaq. Bu boğulma dövrü dediyimiz dövrdə çox həddindən artıq məlumat bazası çox olduğu zaman baş verəcək. Nəysə, gəlib keçirəm artıq Notion dediyimiz bir bu sistemə. Nəyə görə yəni bunu süni intellektlə əlaqələndirdim, özünüz görəcəksiniz. Dedik ki, süni intellekt nədir? Biz istifadəni xaricdəki məlumatlardan istifadə eləmək istəyiriksə, o zaman bəs yaxşı, belə şəkillə fikirləşin. Bizim özümüzün yüzlərlə not dəftərlərimiz var. Deyək ki, hər yerə yazırıq, qoyuruq. Nə bilim, filan vaxtı filan kəsin işini görmək lazımdır. Nə bilim, filan kəslə deyək ki, Ayda müəllimə ilə ilk dəfə Mingəçevir Dövlət Universitetinə rastlaşdım. Ayda müəllimə deyək ki, Mingəçevir Dövlət Universitetinin IT kafedrasının müdürüdür. Tamam, bunu mən bir yerə not tutdum. Amma mən elə bir ki, gəlirəm başqa bir vaxtı, birdən mənə yadıma düşür ki, belə bir adam var idi. Amma bunun adı nədir? Mən bunun adını bilmirəm. Amma bilirəm ki, orada bir insan var idi ki, mənə köməklik eləyə bilər. Amma mən hara not tutmuşam, yəni hara yazmışam bilmirəm. Amma bunu da tapmaq, indi mən sizə öz notlarınız üzərindən istənilən not, istəyir kitab üzərində, istəyir belə deyim, həyatınızda dəftərinizi belə artıq elektrona keçirəcəyinizi əminliklə bunu izah elədikdən sonra özünüz şahid olacaqsınız. Bir dənə diqqətlə qulaq asın, görəcəksiniz necə maraqlı bir şeydir. Keçid eləm indi isə hesaba Notion'a giriş eləyirəm. Məsələn, gəldim buradan Google-dan daxil oluram. Google-dan daxil olduq. Gəldim buradan da bir dənə Gmail hesabına giriş eləyirəm. İndi Ayda müəlliməni də necə qısa şəkildə tez bir zamanda xatırlayacağımızı, notlarımızın arasında tapacağımızı özünüz şahid olacaqsınız. Biraz gözləyək, biraz internetimiz. Tamam. Bizi belə bir hissə qarşılayacaq. Belə şəkildə fikirləşin. İstənilən bir işi, hətta sizin iş bölgünüzü, bu Notion vasitəsindən iş bölgünüzü, özünüz üçün not tuta bilərsiniz, özünüz üçün deyək ki, istənilən qeydlərinizi apara bilərsiniz. Həmçinin də istənilən cihazdan belə, istənilən cihazlardan bu Notion'a giriş eləyə bilərsiniz. Yəni, proqram kimi yüklədik, deyək ki, çöldəsiz bir not tutmaq istəyirsiniz, dəftər yanınızda proqramı yükləmişsiniz, Notion vasitəsindən buradan eləyə bilərsiniz. Qısacası belə bir şeydir. Gəlirəm mən burada yeni bir dənə, indi bunu tam detaylı izah eləmirəm. Çünki Notion'u mən çox aktiv şəkildə istifadə edirəm. Notion o qədər böyük bir şeydir ki, onu danışmaya çalışsaq, neçə saat burada olmamız lazım. Gəlirəm belə bir, deyək ki, qeyd yaradıram. Mən gəldim bura, empty page deyə bir hissə yaradıram. Buna diqqətlə indi isə baxın. Məsəl üçün, yazıram ki, biz hal-hazırda süni intellekt
alətlərindən istifadə edərək deyək ki, istifadə başlıqlı bir təlim mövzusunda deyək ki, Əziz Əmraslanov çıxış edir. Bir də yazıram ki, təşkilati olaraq MUDu IT kafedrasının, indi özünüz görəcəksiniz necə bir şey olacaq. Kafedrasının müdiri Ayda, yəni bu şəkildə yazacağım. Ayda Mustafayevadır. Təşkilatı bir saniyə belə yazaq. Bu tədbirin nəysə, uzun yazıb vaxtınızı almaq istəmirəm. Təşkilatı Mustafayevadır. Nəysə, belə bir şey yaz. Elə bil ki, not tutmuşuq. Ki, yəni Ayda Mustafayeva kimdir? Nömrəsini almışıq, qeyd etmişik. Deyək ki, yazıram ki, nömrəsində belə bir şey yazam. 555 55 55. Mən indi nə dedim? Deyək ki, mənim burada notlarımın arasından belə bir insan olduğunu Mingəçevir Dövlət Universitetində onu tapmağa çalışacağam. Vərəqdə olsa nə qaracaqdır? Bütün vərəqləri qarışdırmalıyıq, hara yazmışıq, nə eləmişik, yaddan çıxa bilər. 3 il bundan qabaq, 5 il bundan qabaq hara yazmışıq, vəfşiş yaddan çıxıb. Nömrədə yoxdursa getdik. İndi isə gələn bura. Baxın, elə bir ki, belə bir qeydlərimiz var. İstənilən qədər buradan siz özünüzə qeyd yarada bilərsiniz. İndi bunun üzərindən Notion görün necə gözəl bir şey. Gəlirəm deyək ki, başqa bir şeyin üzərinə. Mən buradan artıq Notion üzərində, Notion AI-ya gəlirəm. Notion AI artıq mənim bütün notlarım, mənim bütün burada hal-hazırda qeyd etdiyim sistem üzərindən dedik ChatGPT, DeepSeek ya başqa bir bütün bu süni intellekt alətləri neynirdi? İnternet üzərində olan məlumatlar üzərindən bir araşdırma eləyirdi, mənə bir cavab verirdi. Amma mən özümün notlarımdan necə etmək istəyirəmsə, hətta bunu sizə belə bir şey deyərdim ki, mən Türkiyədə nə qədər müəllim görmüşəm ki, mənim müəllimlərimi görmüşəm ki, bütün notlarını, elmi məqalələrini, özünün nə qədər xoşuna gələn, deyək ki, internetdə bir adamın və ya məqaləsi varsa, hamısını bunun üzərinə keçirdirlər. Bunu nəyə görə keçirdilər? İndi onu göstərirəm. Artıq buradakı data üzərindən özünün bir süni intellektini yaradırlar. Üzülsəm. Artıq bunun üzərindən səsim gəlir. Gəldi deyə. Gəlir. Tamam. İndi isə baxın, buradakı məlumatlar üzərinə, yəni ki, öz məlumatlarım üzərinə süni intellektdə necə bir işləmə prinsipi olacaq ona bax. Baxın, nə dedim? Dedim ki, mən Ayda Mustafayeva adını bir xatırlayıram, amma harda işlədiyim, nömrəsini falan heç nə bilmirəm. Məndə də bu not var. İndi buna baxın. Gəlirəm buradan yazıram ki, Ayda Mustafayeva kimdir? Notlarım arasından araşdır və mənə nömrəsini deyək ki, nömrəsini tap. Yanlış etmədiksə edəcək. Enter'i vurdum. Gözləyirəm. Biraz internetimizin sürətindən. Gözləyirik. Araşdırma eləyir. Bu biraz internetimizin sürətindən. Tamam. Baxın, tapdı bir nəfər. İndi gözləyirik. Gəl bir şey gözləyirik. Baxın. Gördünüz mü nə yazdı? Ayda Mustafayeva haqqında məlumat tapdım. Ayda Mustafayeva kimdir? MDU IT Kafedrası müdürüdür və təlim tədbirlərinin təşkilatçısıdır. Telefon nömrəsi 555 55 55. Artıq buradan gördünüz ki, özünüz istənilən qədər, indi mən öz şəxsi hesabımı aça bilmirəm, istənilən qədər notunuzu bura keçirdərək, məqalələriniz, indi burada da çoxlunluq olaraq müəllimlərdir, elmi sahədə fəaliyyət göstərən insanlardır. Hər birinizə tövsiyə edirəm ki, bütün notlarınızı belə, yəni ki, artıq bu sistemə keçirdin. Yəni, unuda bilərsiniz. Deyək ki, məsəl üçün, rəhbərlik bizə bir iş tapşırıb. İndi deyə bilərsiniz ki, bəs yaxşı, özün neçə vaxtı bizdən işləyirsən və özün görməmişik axı telefonda bunu eləyirsən. Mən hələ ki, təzə gəlmişəm.
Hələ ki indi bunu rəhbərliyin Bizə də yanında planşet lazımdır. Biz planşetə keçək. Notion'da rəhbərliyin yükləyək işimizi düzdür. görək. Rəhbərliyin yanında mən telefon çıxartmağım bir qədər düzgün hələ ki çıxa bilər. Amma zamanla bunu da inşallah rəhbərliyim də görəndən sonra, bütün mənim də rəhbərlərim bu sistemə keçəndən sonra özləri artıq onlar dəftər yox, bundan istifadə edəcəklər. Çünki niyə? Rəhbərimiz də özləri bizim üzərimizdəki bütün rəhbərlər də biləcək ki, dəftərə yazıbsa onu unuda bilər. Amma bunu burada düzgün şəkildə, proqramı düzgün istifadə eləməyi bilirsə, mən ona nə iş tapşırmışam, qeydi düzgün bitmə vaxtını qeyd eləyibsə, o ona xəbərdarlıq eləyərək istənilən yerdə, məsəl üçün, indi bunu mən detallı bu proqramı izah eləmirəm. Əzmə, free bu. Bəli, Pulsuzdur. bəli, free. İstənilən, yəni inanın ki, bizə yetəcək qədərini mən öz hesabımı yendirəm, göstərə bilmirəm, çox şeylər var. İstənilən qədər mən neçə ilə, yəni harca bir neçə ildir bütün hər bir işimi bununla edirəm. Yəni xatırlatmalar olaraq bütün hər bir şeyimi bunun üzərində edirəm. Yəni mən indiyənə kimi istifadə edirəm, hələ ki mənə pul istəməyibdi. Üstəgəldə mən bunda buranı bildiriş də var ki, məsələn, tutaq ki, gələcək planlarını yazmışsansa, həmin tarixdə hər unutmamaq bir üçün belə şeyi bir müəllimə, bildirişlər var. bax hər bir şeyi buradan siz özünüz indi əgər istəyərlərsə, gələcək zamanda bunların hamısının barəsində bir də indi mən Notion daha çox yaxşı bilirəm. Digərləri barəsində daha da belə kapsayıcı deyək, ümumiləşdirilmiş şəkildə necə istifadə edə bilərik, bizə nələr var bunun içərisində. Çünki Notion özü böyük bir dəryadır. Hətta Notion'un özünü mən sizə bir misal deyim. Barış yəqin tanıyırsınız, Türkiyənin ən böyük YouTuberlarından birisi. Bəli. Yəni o Google-da işləyibdi, sonradan NASA ilə bağlı indi son vaxtda məlumatlar çapır. YouTube-un Türkiyə üzrə ən böyük çox izləyicisi olan bir insandır. Maraqlı Onun videoları belə var. Notion üzərində videoları var. Notion'dan videosu var. Notion'a baxsaz ona, onun Notion haqqında çəkdiyi bir video var. O yəni o insan həqiqətən də Notion'ı çəkibdisə, yəqin ki bu alətlər o istifadə edir özü belə. Səmimi deyirəm, bu sizi elektronlaşmaqda çox kömək eləyir və həmçinin də işlərinizi daha operativ şəkildə. Yəni gördünüz də, yəni bütün burada siz belə şəkildə fikirləşin. Sizin indiyənə kimi bütün məqalələriniz burdadır. Özünüz yeni bir məqalə yazmaq istəyirsiniz. Əzmə, bir sual vermək olar. Buyurun. Məsələn, bunu tutaq ki, necə ki biz WhatsApp-da kafedra qrupları yaradırıq. Burada da belə qrup yaratmaq mümkündürmü? Ki, məsələn, tutaq ki, kafedra əməkdaşlarından ibarət bir qrup yaradaq və lazımi mesajları, məsələn, tutaq ki, bildirişləri avtomatik özü xatırlatma kimi versin. Belə bir şey olar burada? İndi burada belə bir şeyi iş bölgüsü kimi eləmək metodu var. Sadəcə iş Yəni qrup bölgüsündə də birləşməsi var, qrup olur. İndi buradan məsəl üçün gəlib buradakı hesabdan sadəcə o iş indi sizin istifadə edəcəyiniz metoda baxır da ki, sadəcə xəbər mi paylaşarsınız onlarla, yoxsa iş bölgüsü mü eləyirsiniz? O iş ola bölgüsü bilər, xəbər eləyirsinizsə, də iş bölgüsündə. yəni onların hərəsinin bir metodları var. Yəni amma ən əsas metod dediyim burada nədir? Məqalələrin hamısının burada olduğunu düşünün. İstəyirsiniz ki, o sizin bütün özünüzün yazdıqlarınıza, sizin sahəniz, çünki siz bunların hamısını özünüzdə saxlamısınızsa, deməli sizin oxuduğunuz sahə odur. Bildiyin, yəni daha çox işlədiyiniz sahə deyək ki, məsəl üçün proqramlaşdırmadır. Siz də gəlirsiniz, deyirsiniz ki, qardaş, mən indi kimi oxuduğum məqalələr bunlardır. Mənə get oxuduğum bütün bu məqalələr üzərindən bir dənə yeni bir məqalə çıxart. Nə bilim, sammitə vermək üçün, nə bilim, çıxış eləmək üçün bu danışdıqları mövzu haqqında mənə bir sıfırdan bir məqalə yarat. Bu da sənin məlumatların üzərindən bir məqalə çıxardır. ChatGPT-ni hamı istifadə eləyir. Birincisi, çox insan, demək olar 70-80% Azərbaycanda çox yanlış istifadə edirik. Mənə məqalə yaz. Tələbələrə proqramlaşdırmanı öyrədəcəm, mənə məqalə yaz. Çox yanlış şəkildə verir. Çünki nəyə görə? Təkcə və yaxud da müəllimlər çox görmüşəm, mənə test hazırla. Biraz daha çətin olsun. Yəni artıq bu belə şəkildə yazında alqoritmanın işləmə prinsipi var. Səhər mən sual vermək istədim, tanıyırdım ODTÜ-dən olan bizim müəllimə. Sadəcə əlimi qaldırdım, tələsirdi deyə getdi deyə sualda gecikdim. Sualı verə bilmədim. Yəni bu prompt engineering var həqiqətən. Prompt engineeringi yanlış istifadəsi zamanı isə yanlış məlumatlar alırıq biz süni intellektdən. Yenə deyirəm, hər kəs belə edir. Yəqin ki 70-80% görmüşəm. Yazır ki, məsəl üçün istəyir test hazırlasın və yaxud da suallar hazırlasın. Mənə məsələn atıram, proqramlaşdırmanın əsasları fənninə uşaqlara imtahan eləyəcəm, suallar yaz. Yazdı, deyək ki 30 dənə sual yazdı. Biraz daha çətin olsun. Onun işləmə prinsipi bilirsiniz necədir?
Sonra bu da həmin o insan da elə bilir ki, biraz çətinləşibdir da. Deyir, hə, yaxşı, bu yaxşıdır. Götürür, copy paste eləyir, atır, deyək ki, kiməsə. Atandan sonra isə fərqi yoxdur. Deyir, məqalə yaz, məqalə biraz daha professional olsun. Biraz daha professional olsun. Artıq bu necə yazır? Mən sizə onun alqoritmasını deyim, belə bir şey. Deyək ki, sizə məsəl üçün 30 sual yaratdı. 4 dənə variantdan ibarət bir sual yaratdı. Siz artıq, baxın, burada deyəcəksiniz ki, hə, beləymiş və o da artıq prompt engineering'in olduğunu sübut eləyir. Düzgün yazılma qaydası. Yazdığınız zaman sizə 30 dənə deyək ki, sualdan ibarət A, B, C, D variantda sualda yaratdı. Siz çətin dediyiniz zaman sizin oradakı yazılan sintaksizə görə çətinləşdirir. İçini metodikasını çətinləşdirmir. Məsəl üçün, deyək ki, sizə sual deyək ki, mən kəndə gedirəm. Siz deyəndə ki, biraz daha çətin yaz. Bu yazır ki, kəndə gedirəm mən. Amma eyni şeydir ha. Sual səviyyə olaraq eynidir. Sualın müəllim amma nə fikirləşir? Müəllim fikirləşir ki, sualın səviyyəsi çətinləşsin. Tam tərsi, sualın səviyyəsi çətinləşmir. Sualın yazılış qaydası çətinləşir. Oxunub başa düşülməsi çətinləşir. Ona görə də uşaq elə tipdə, yenə deyirəm, kurslarda çox görmüşəm əsasən. Uşaq deyir, oxuyuram, heç nə başa düşmürəm sualı. Çünki niyə? Müəllim o qaydadan istifadə eləyib. Daha çətin yaz, biraz daha çətin yaz. O sadəcə sintaks yerini götürüb dəyişib. Sözü cümləni çətinləşdirib. Səviyyəni, sualın səviyyəsini çətinləşdirmir. Yəni süni intellektin işləmə prinsipi var. Bu machine learning'in araşdırması var. Sən artıq deyək ki, sıfırdan bir şeyi sənə yaratdı, 30 dənə yaratdı. Artıq bu 30 datanın üzərində iş gedir. Amma sıfırdan eləyəndə bütün internetdə araşdırma eləyir. Yəni bunu da belə şəkildə bildikdə düzgün istifadəni bilirik artıq. Bu da belə. Yəni Notion-da artıq bizim bildik ki, bütün bizim olan məlumatlar üzərindən iş prinsipi gəlir. Yəni bizim əlimizdə nə varsa ona uyğun işləyir. Bundan sonra da bir dənə qaldı artıq Trello. Trello vasitəsilə artıq bütün iş prinsipini mən yenə deyirəm, bizim ən çox istifadə etdiyimiz proqramistlər olaraq PMPIP deyirik, biz Project Management deyirik. Bu çünki bütün iş bölgüsü IT sistemində, yazılım şirkətlərində hamısı nəzarət olunur. Bunlar üçün də iş bölgüləri bu PMP dediyimiz bu Project Managerlər işləri bölürlər. Məsəl üçün, gəlib buradan deyək ki, sayta tez bir giriş eləyim, vaxtı çox almayayım. Gəlib buradan məsəl deyirlər ki, yapılacaqlar, məsəl üçün, görülən işlər, görülmüş işlər, bu şəkildə görülmüş işlər, nəmin görüləcək falan filan bu şəkildə. Ondan sonra buradan gəlirəm bir dənəsində görüləcəklər. Bunu yaratdıq. Görüləcəklərə məsələn gəlirəm buradan yazıram ki, bir dənə yeni bir kart əlavə edirəm. Deyirəm ki, təlimin slaydını hazırlamaq. Təlimin slaydını hazırlamaq. Deyək ki, elə bir ki, iş bölgü. Siz bir proje yöneticisiniz. Deyək ki, proyektləri idarə edən bir şəxsiniz. Sizin əlinizdə işlər var. Yəni, belə 10 dənə, 100 dənə, 50 dənə işlər var. Siz də artıq təxminən bilirsiniz ki, kimlər? Siz birinci növbədə işləri burada qeyd edirsiniz. Hansı işlər var? Yəni, deyək ki, təlim slaydını hazırla. Deyək ki, şəkilləri düzənlə. Yəni, bu şəkildə işləri yazdınız. Ondan sonra isə baxın buradan editləmə bölməsi var. Editləmə bölməsindən artıq işləri kimə verə bilərsiniz? Yəni məsəl üçün əzizə deyirsiniz ki, əziz sən şəkilləri düzənləmək sənlikdir. Artıq gəlib buradan hər bir şeyə, baxın hər bir şeyi özünüz indi mənim burada hesabdakı bu hesabımda öz layihədə kimlər iştirak edir, onları yoxdur, qeyd eləməmişəm. Buradan gələrək üyeləri daxil eləyərək, əgər məndə olsaydı buradan üyeləri daxil edərək təkcə o adama artıq məlumat olaraq gedir ki, sən bu iş eləməlisən, digər işi yox. Deyək ki, indi mən də gəldim, bu hesaba giriş elədim. İndi buradan hesabı paylaşandan sonra. Girən kimi, bu hesaba daxil olan kimi mən görəcəm ki, birinci yapılacaq, hələ görülməli işlər bunlardır. Mən deyək ki, bunu elədim, mənə tapşırılıbdır da bu. Bunun üzərinə bir dənə işarə qoyuram. Artıq bitdi. Və bunu da ki, görülmüş işlər siyahısına götürən birənci sürükləyirəm ora. Artıq rəhbər də deyək ki, buradan avtomatik ona həm xəbərdarlıq gedir, həm də ki, iş bölgüsündə gəlir görür ki, hə, tamam, bunu Əzizə tapşırmışdım, Əziz bu işi eləyib. Yəni, bu da belə bir sistemdir. Həmçinin də burada az öncə dediyim bütün
Bunların hər birində süni intellekt alətləri var bu cihazların içərisində, bu alətlərin içərisində. Yəni bu şəkildə də istifadə edə bilərsiniz. Bir növbətində, yəni tez bir zamanda deyim, mənim də ən çox istifadə etdiyim bu Figma dediyimiz bir sistemdir ki, bu əsasən günümüzdə dizaynla bağlı bütün işləri, yəni biz əsasən IT sahəsində birinci növbədə işi görməyə başladıqda onun birinci dizaynını çək edirik. Yəni dizayn dediyimiz tək o demək deyil ki, necə görsənəcək. Yəni işin necə gedəcəyini belə biz ilk gündən son gününə kimi hamısını layihə şəklində yazırıq, qeyd edirik. Çünki deyək ki, biz bunu yazmasaq, ortada gəlib hər hansısa bir işi ondan öncə etməli olmalıdırsa, biz artıq bütün yazdığımız işlər bütün bir günə görəcəyimiz iş olur 5 günə, bir aya çətinləşir. Ona görə də biz bütün işlərimizi artıq sıraya salmalıyıq və bütün görüləcək işlərimizi bir dizaynlaşdırmalıyıq, sıralaşdırmalıyıq ki, həmçinin də bu dizayn alətlərindən istifadə edək. Əgər mən sayt yaradıramsa, proqram yaradıramsa, bunun görsel olaraq, məsəl üçün deyək ki, mənim elədiyim işlərdən biri, bunların hər birini dizaynını çəkirik ki, istifadəçiyə artıq göstəririk necə olacaq. Yəni proqramdırsa proqram, saytdırsa saytın necə görsənəcəyini göstəririk. Yəni bu da açılsın bizdə saniyə. Yəni məsələn, baxın, mənim elədiyim bir işdir, təhvil verdiyim işlərdən bilirdi hal-hazırda. Məsələn, bu saytdır, saytda tam olaraq Uğur Saat şirkətidir, Türkiyədəki Rolexin rəsmi distribütörüdür. Bunu sıfırdan mən dizayn eləmişəm, həmçində dizayn elədiyimiz zaman, çünki ilkin növbədə müştəriyə göstəririk ki, sonradan müştəri desin, baxsın nə olacağını, ən sonunda nə olacağını görsün. Eyni şəkildə də indi bir dəqiqə buradakı bütün hər birini uğursaat.com.tr yazsanız, canlı olaraq orada da eynisi görsənəcək. Yəni bu da belə. Mənim bir sualım var. Buyurun, buyurun. Bu Figma'dan istifadə edib dizayn edəndən sonra kodu generasiya eləmək olur, yoxsa yox? Bəli, EHT kodu generasiya eləmək olurmu? Mən gəlin onu deyərəm, bir dənə çox üzr istəyirəm. Notunuzu tutun, ən sonunda bir dənə deyərəm daha detaylı. Çünki bitirək bunu. Bundan sonra isə gəldik bura, artıq Figma'nı dedikdən sonra belə deyək, qrup layihələrin artıq planlaşdırılması. Yəni ki, biz buradakı bütün az öncə dediyim alətlər vasitəsindən istifadə edərək dərslərimizi həm maraqlı eləyə bilərik. Maraqlı olan dərs, maraqlı olan keçən müəllim dərsinə tələbələr daha da canlı yanaşırlar, daha da diqqətli yanaşırlar. Yəni ənənəvi təhsil artıq moddan düşüb. Bunu hər kəs bilir. Gəldim, slaydı açdım, qoydum, danışdım, getdim. Gəldim, slaydı açdım, qoydum, getdim. Həm bu müəllimin nə qədər çox çöldə hörməti sevilsə də, artıq dərs otağında o müəllimin bir növ, yəni hörmətdən düşmək deməyək, bir qədər pis çıxar. Sadəcə o dərsə uşaqları sevdirə bilmir. Amma biz müəyyən sevdirici, çünki artıq gənclər o qədər beyinləri əlavə məlumatlarla doludur ki, çünki artıq sosial şəbəkələr insanları ələ keçirmə, insan psixologiyası. Özünüz araşdırsanız, baxsanız, Mark Zuckerberg'in özünü, Meta şirkətinin rəhbərini məhkəmədədir işi. Neçə yüz min il, neçə milyon il adama həbs cəzası verilə bilər. Amma nəyə görə verilə bilər? Adam heç kimi, üzr istəyirəm, öldürməyib, döyməyib. İnsan psixologiyasını ələ keçirdiyinə görə, neçə yüzlərlə, minlərlə insan psixologiyasını ələ keçirdərək, o demək deyil insanı gedib kimisə silahla və yaxud da nəsə bir şey eləyəsən. Psixologiya ələ keçirmək ölümdən betərdir. Artıq bunlar üçün də o sərf eləyir. Çünki psixologiya ələ keçirilən insanlar artıq yönətilə bilir insanlardır. Onları istədiyi cürə idarə etmək olur. Ona görə də gənclərimiz artıq yetər qədər məlumat boşluğu var. Səbirsiz insanlar, nəinki gənclər, hər bir kəs artıq TikTok'a girməkdən və yaxud da Instagram o sürüşdürmə məntiqi var da, algoritması var. O nəyə görə biz daha çox sürüşdürməyə, kaydırma deyirlər türklər, meyilliyib. Bunun özü öyle böyük bir elmdir. Günümüzdə yəni ona görə insanları bir qədər səbirsizləşdiyinə görə də daha da canlı keçməyə, daha da səbirli olub tələbələr o auditoriyada tutmağa can atmalıyıq. Yenə deyirəm, bunlar üçün də müəyyən canlı dərslərimizin olması üçün alətlərdən istifadə edən maraqlı etməliyik. Və bundan sonra da burada da gördük bu alətlərdən istifadə edən, hər zaman özünü inkişaf elətdirən müəllimlər hər bir şey 100% əldə etmiş olurlar və beləliklə də mən də izlədiyiniz üçün də, zamanınızı ayırdığınız üçün də təşəkkürlər. İnşallah sizlər üçün yaxşı, faydalı bir təlim olmuşdur. İndi suallarınızı verə bilərsiniz. Birinci növbədə kim idi? Bir dənə üzr istəyirəm, sualınızı bir daha deyin. Figma'da
HTML kod generasiya etmək olar. Belə deyək, Machine baxın, learning. HTML artıq indi bir proqramist kimi deyəcəm sizə. Generasiya eləmək olur. Yəni, bax, buradan hissədən share bölməsindən, indi share deyirəm. Bu share dev mod var, developer mod var. Bu developer moda biz, indi mən burada Figma proqramında deyiləm. Bax, buradan developer moda keçdikdən sonra, burada proqramın özündə deyiləm. Buradan link, oradakı kodları əldə edə bilirsiniz. Amma artıq günümüzdə HTML ilə çox sırf HTML, yalın deyirlər. O yalın HTML deyə bir şey var. Onunla yazılmır çox kodlar. Ona görə də düzdür, indi istifadə edə bilərsiniz. Kiçik proyektləri, kiçik layihələri buradakı koddan istifadə edə bilərsiniz. Yəni, ən əsas da bir də ki, bu front-end hissəsidir. Back-end hissəsi ən əsas önəmlidir. Günümüzdə front-endin işini demək olar ki, mən demək olar artıq front-end kodlarımı %60-70% yazmıram. Yəni, düzdür, böyük proyektləri yazırıq. Artıq 60-70, hətta 80% mən front-end tərəfində olan kodumu süni intellekt vasitəsilə eləyirəm. Amma back-endin hələ ki, mən back-end işlərimin kodunu süni intellekt o səviyyədə eləyə bilmir. Bu qədər. Sonra sual olan var başqa? Buradan şeydən, chatdan yazırsınız. Sual səsini səsli istəyirsiniz deyin də. Mən oxuyum, baxım, görüm. Padlet, Miro, Notion. Olar, hər bir şey olar. Sadəcə, yenə deyirəm, kiçik projelərdə, front-end tərəfində işlər görə bilərsiniz. Buyurun, maraqlı. Oldu. Təşəkkürlər. Başqa sual yoxdursa? Əziz müəllim, Buyurun, buyurun. əziz müəllim, mən sizə xüsusi təşəkkür etmək istəyirəm elə MDO ailəsinin adından. Çox sağ olun, Təliminiz çox minnətdaram. maraqlıdır. Baxmayaraq ki, indi biz o sahədə deyilik, dilçilik sahəsindəyik. Biraz sizin dedikləriniz bizim üçün lap əvvəl zindan kimi gözümə qaranlıq görünürdüsə, amma indi sizi dinlədikcə deyirəm mən də öyrənə bilərəm, mən də gedə Əlbəttə. bilərəm irəli. Yəni var olun ki, siz bu təhsilinizi bu səviyyədə mükəmməl öyrənib bizlərə çatdırırsınız. Deməli, Məhəmməd Peyğəmbər əleyhissalam demişkən, beşikdən qəbr evinədək öyrənməli. Hə. Mən sizə çox təşəkkür edirəm, var olasınız. Həqiqətən həm əsl müəllim, belə deyək, diksiyası ilə, tonu ilə, o hamısı yerli yerində ki, orada bir hamının maraq doğura biləcəyi bir fikirlər. Hamı da düşünürəm ki, eyni qəbul etdi. Var olun. Siz Mən də çox sağ çalışacağam. olun. Təşəkkürlər Mən elinə, çalışacağam ki, minnətdaram. Əvvəllər slayd bizim üçün böyük bir şey idi. O slaydı hazırlayanda, ora gətirib mən hansısa bir videonu orada yerləşdirəndə, təzədən açıb onu uşaqlara göstərəndə özüm onlardan əvvəl fərəhlənirdim ki, mən bunu bacardım. Deməli, get-gedə zaman keçdikcə daha böyük, o 21-ci əsr deyirlər ki, texnikaların, elmi texniki nailiyyətlərin ən böyük, hələ bundan böyük nailiyyətlər olacaq. Yaxşı ki, sizin kimi gənclərimiz var. Yaxşı ki, məsələn, Ayda müəlliməyə mən hər dəfə baxanda elə bilirəm ki, Ayda müəllimə dünyanın bütün bu, belə deyək də, elmi texnoloji tərəfdən baxanda elə bilirəm, hər şeyi o qadın bilir, o insan bilir. Yəni, gözümüzə qaranlıq görülən bir şey öyrənəndə sadələşir. Biz də çalışarıq, var olun. Siz sağ olun, çox sağ olun. Mən də minnətdarlığımı bildirirəm. Həqiqətən dəyərli, böyük, Temolidə, yəni yaşda sizin kimi böyük müəllimələr tərəfindən mən tərəfə təşəkkürlərin bildirilməsi. Çox sağ olun, minnətdaram. İnşallah yenə deyirəm, həmən hər zaman, yəni məni tanıyan müəllimlərin bir çoxu bilir ki, yəni belə daha yaxından tanıyan, Ayda müəllimə də bilir ki, mən universitet üçün, həm hətta Azərbaycanımız üçün, yəni bu sahəni öyrənməkdə azdan çoxdan bir şeylər bilirəmsə, yetəri qədər həddindən artıq böyük bir zaman və həddindən artıq böyük bir məbləğdə xərclər ailəm tərəfindən, özüm tərəfindən sərf olunubdur. Əziyyətləri heç demirəm.
Ona görə də mən də demək hər zaman deyirəm, YouTube kanalımda da, əvvəllər də danışanda həmişə deyirəm ki, Azərbaycan gəncliyimizin bu sahəni öyrənməsi üçün, mənim kimi həddindən artıq xərc tökməməsi üçün, həddindən artıq zaman sərf etməməsi üçün mən əlimdən gələni eləyəcəm. Bir tək biz cavanları, mənim də istədiyim sadəcə və sadəcə dəstək, kiçicik bir təşəkkür bizə yetər. Yəni ki, biz gənclər həqiqətən bizdən böyük müəllimlərin, bizdən böyük belə deyək, həmçində rəhbərlərin bizə bir kiçik təşəkkürü, minnətdarlığı bəs eləyər ki, bizim kimi gənclər dağı yerindən oynatmağa. Ona görə də yenə deyirəm, bir də ona da deyim ki, müəllimə, yəni mən bunu görmüşəm, xarici müəllimlərdən daha çox görmüşəm. Yaşın heç bir önəmi yoxdur. Yəni bir şeyi öyrənməkdə. Düzdür, bizim Azərbaycanda bir dənə onu deyim ki, xaricilər tam tərsi 60-70 yaşında bu insanlara həmişə yeni bir sahə öyrənirlər. Bunlar 60-70 yaşında bunlar yeni sahə öyrənirsə, bizim 60 yaşında olan insanlarımızın heç vaxt demək haqqı yoxdur ki, bizim üçün gecdir artıq. Çünki niyə görə? Biz onlardan daha qəşəng qidalanırıq, daha gözəl havanı alırıq, daha da gözəl belə deyim, yaşayırıq. Bizdə, yəni ona görə bizdə yaş önəmi yoxdur. İnşallah Allah ömür versin hər kəsə. Dünyanın ən gözəl ölkəsi bizim ölkədir. Bəli. Əvvəla, Aydın müəllimə, var olun Aydın müəllimə. Sağ olun, sağ olun. Siz sağ Təşəkkür olun. Biz sizə təşəkkür edirik. Faydalı Siz oldusa sağ nə olun. gözəl. Çox Allah hamıya gözəl. can sağlığı versin. İşlərində uğurlar arzu edirik. Məqsədimiz Təşəkkürlər, sadəcə minnətdaram. sizin dərs metodlarınızın daha əl çatan, digital mühitə, yəni rəqəmsal mühitə keçidini daha asan şəkildə, çevik şəkildə təşkil etməkdir. Əgər o necə deyirlər, nail olduqsa nə gözəl bizə. İnşallah. Yəni inşallah istəyərlərsə bundan da daha ətraflı, daha da gözəl, daha da qəşəngli hansı sahədə Mütləq əziz, köməklərimiz mütləq dəyərsə, yəni o Notion təlimlərimizi eləyək üzərindən müəllimlər. o Notion bloknotunun idarə olunması ilə bağlı təlim təşkil edərik. İnşallah, inşallah. Çox sağ olun, Aydın əziz, müəllimə. təşəkkür edirəm. Bəli. Aydın müəllimə, olarmı sizə sual verim? Buyurun müəllim, buyurun. Belə bir, indi əziz müəllim daha yaxşı bilər bəlkə də. Fən varmı? Bax, bu uşaq tələbələrimizi bu cür səviyyədə öyrətmək. Deməli, bu fənni belə təklif formalaşdıracağıq bu təlimin sonunda ki, artıq Ceyhun müəllim də təsdiqlədi bayaq ki, yəni artıq təhsil proqramları yeni standartda hazırlanacaq kimidir. Biz orada seçmə fən blokunda artıq əvvəl təhsildə kateqoriyadır, indi elə olmayacaq. Təklif edəcək ki, olsun süni intellekt alətləri. İstifadə üsulları. Yəni belə bir şey olandan sonra artıq qeyri-ixtisas profilli fənlərdə də tamamilə dəyişiklik olacaq. Biz müasir dövrün trendlərinə uyğun formalaşmağa doğru gedirik. Ona görə də çalışırıq ki, əmək bazarının tələblərinə uyğun ayaqlaşa bilək və ümid edirəm ki, bu bizdə çox yaxşı alınacaqdır. İnşallah. Oldu müəllimə, oldu. Sağ olun. Sağ olun. Aydın müəllimə icazənizlə. Buyurun müəllim, buyurun. Buyurun, Mən buyurun. əvvələn təşəkkür edirəm bu modul tipli təlimlərə görə. Buyurun, xoşdur. Rəhbərliyi əlbəttə. Amma bir qeydim, bir xahişim var. Buyurun müəllim, əlbəttə. Modul tipli təlimlərin həm slaydları, həm də mümkün qədər video zapisləri təbii ki. Bəli. Yəni yönləndirilər də qrupa hamısı. Bəli, bəli. Hamısı mütləq şəkildə, hamısını səliqəli formatda Çünki qrup linkinə, qrupa göndərəcəm. Bəli. Aydın müəllimə, eyni ixtisas sahibləri üçün çətin deyil. İndi bayaq müəllimə də dedi. Bəli. Amma digər ixtisas sahibləri indi proqramlaşdırmanın əzbərini çox gözəl bilir. Onun üçün məsəl üçün hər şey əladır. Amma yeni öyrənənlər, bu sahədə o qədər məlumatda olmayanlar üçün təbii ki, o detalları biraz izləmək lazımdır. Həm də texniki imkanlar məhdud oldu. İndi bayaq Elnur müəllimlə əlaqə saxladım. Dedi, dostluq verilibdir. Mən bunları biraz kiçik həcmdə izləyə bildim. Məndə o inaktivdir. Mən bilmirəm hansı istiqamətlə bağlıdır. Arzulanır ki, təbii ki, yəqin ki, sizdə tam ekranı slayd verimi ilə bunlar zapis olunubdur. Ona yenidən baxmaq istəyərdim. İnşallah gözləyirik Aydın müəllim. Zapis ekranında o böyük ekrandadır. Narahat olmayın. Yəni videonu izləyəndə görəcəksiniz. Böyük, zaten zapis gedəndə ekran gedir. Ekran zapisi gedir. Təşəkkür edirəm. Oldu. Çox Buyurun, buyurun. Xoşdur, xoşdur. Ayrı iki-üç kəsin sualı yoxdursa, təlimimizi yekunlaşdıraq. Sabahın təlimlərində elanı paylaşacağım. Oldu o zaman. Sağ olun. Yoxdur Sağ olun, gördüyüm sağ olun. qədərlər. Sağ olun. Sağ olun əziz müəllim. Təşəkkür. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Təşəkkür edirik. Görüşək inşallah. Təşəkkür eləyirik.
Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun.